Fransa Senatında Qondarma Dağlıq Qarabağ Respublikasının tanınmasına dair qəbul olunan tövsiyə xarakterli qətnamə layihəsinə azərbaycanlı ziyalılar etiraz edir. Onlar bu qətnaməni kağız parçası adlandırır və bunu böyük mədəniyyətə sahib bir xalq üçün utanç verici addım hesab edirlər. Bu yersiz və təbii ki, bizim əleyhimizə olan bir bəyanatdır. Amma bu bir tərəfi ki, bizim əleyhimizə. Axı bunu qəbul edən insanlar ciddi insanlar olmalıdır və başa düşməlidirlər ki, bir qarış torpaq biz heç kəsdən almamış. Bu Azərbaycan torpağıdır və biz onu azad edirik. Görürüz indi necə, istəmirəm bu sözü deyim ki, axmaqdırlar. Amma görülür arasında axmaqlar da var ki, qərar qəbul edirlər. Neyin ki, Dağlıq Qarabağlı, ümumiyyətcə hamısıdır, 7 rayonudur, təzədən qayıdaq, Ağdamıdır, Şuşanıdır, Cəbrayılıdır, Füzulini. Mən sizə deyim, bu mənim üçün bu belə ömründə görünməyən bir bəyanatdır. Görünür indi onlar da yavaş-yavaş başa düşəcəklər ki, nə axmaqlıq eləyiblər. İndi biz hazırlayırıq Yazıçılar İttifaqının və PEN Klubun birgə müraciəti Fransız yazıçılara ki, belə olmaz. Heç olmasa siz ciddi adam olursa, heç olmasa siz öz senata başa salırsınız ki, belə bəyanatları qəbul eləmək olmaz. Cəmaat sizə güləcək, ən azı xalqlar sizə güləcək. Həyif ki, belə böyük ölkənin, belə böyük mədəniyyəti olan ölkənin, tarixi olan ölkənin belə bəyanatları qəbul eləyirlər. Mən çox təəccübləndim və çox təəssüf etdim. Ondan bir az öncə mən təşkilatlara və UNESCO-nun rəhbəri Madam Audrey Azoulay məktub yazmışam, həm ingilis dilində, həm rus dilində. Bizi təəccübləndirən və hiddətləndirən nədir? Bu insanlar ki, müxtəlif məktublara imza atırlar ya qərarlar alırlar, biraz məsuliyyətli olsunlar. Onlar başa düşsünlər ki, burada minlərlə insanın göz yaşları var, yaraları var, ölümləri var. Belə şeyləri fikirləşsinlər və sonra imzalarını atsınlar və öz səslərini versinlər. Bəs də 30 ildir Azərbaycanın o yaralarını siz heç görməmişsiniz, gözlərinizi bağlamışsınız, baxmamışsınız, nə var, nə yoxdur. Nə olub indi heç nə ortada bir belə fakt da yoxdur əlinizdə, siz belə narahat olmuşsunuz. Mənim Fransada çox dostlarım var, onlar hamısı mənə məktublar yazdılar, e-mail, yəni kiçik də olsa bir neçə sətirlə öz təəccüblərini və onlara görə məndən üzr diləyirlər. Qeyd edək ki, Fransa Senatı hökuməti dırnaqarası Dağlıq Qarabağ Respublikasını tanımağa çağıran tövsiyə xarakterli qətnamə qəbul edib. Sənədi 305 senator dəstəkləyib, yalnız bir nəfər əleyhinə səs verib.